Sevinç Hanım, hoş gördük. Hoş gördük. Bilirsiniz, vatanınız sizi axtarır. Bəli, bəli, bildim, dünən gördüm. Baxdınız mı? Baxdım. Ağladınız mı? Ağladım. Uşaqlığınızı, atanızla keçən günləri xatırladınız mı? Ürəyiniz sızladı mı? Xatırladım, amma yaxşı şeyləri yox. Çox pis şeyləri yadıma düşdü. Sizə pislik edib? Olubdu. Ata borcluğun yerinə yetiribdi. Yaxşı baxıbdı bizə, oxutdurubdu, təhsil veribdi. İstədiyimizi eləyibdi, alıbdı. Acı qoymayıbdı bizi. Əlbəttə ki, yaxşı at olubdu belə baxanda. Amma hər dəfə uşağın gözün qabağında, anasını döyəndə elədiyi yaxşılıq ucu görsənmir gözdə. Heç olur. Heç olur. O günlərə qayıtmaq istəmirəm. Onlar boşanandan sonra mən belə düşündüm ki, anam ağ günə çıxdı. Yəni, fiziki olaraq uşaqların döyməyib. Yəni, qardaşım da olubdu, mənə barmaq da dəyməyibdi. Amma olubdu ki, mənə də dəyibdi anamı müdafiə eləyəndə. Olubdu. Məsəl üçün, qonaq çağırırdı, dostların qonaq çağırırdı. Qonaqlar gedəndən sonra deyirdi ki, sən niyə yeməyi az bişirib qoymuşsun stolun üstünə, onun üstündə döyürdü. Məsəl üçün, getmirsən bazara nəyisə almağa çekləri gətir. Mama deyir ki, ətə çek hardan mən verim sənə. Onun üstündə döyürdü. Yəni, elə şeylər çox olubdu. O, əlbəttə ki, onun çünki sözün biz iki eləyə bilməz idik. Onun üçün xoşbəxt olubdu, bizim üçün yox. Biz dözdük. Hətta mən... stolda yaşadığınız günləri bəli, hatırladım. Yox, mən demirəm, hər gün pis olubdu. Yox, olubdu. Yaxşı günlər də olubdu. Anam həmişə onu bağışlayıbdı hər şeyə görə. Axırıncı mübahisədə atam bıçağı götürüb anamı vurmaq istəyəndə mən görüb qışqırdım deyə bu ayıldı, bıçağı yerə saldı. Ayıldı deyəndə nəsə pis yəni, elə bil ki, belə kontrolun itirirdi. İkinci ailəsi olduğunu bilirdik deyə, heç yəni onu da anam keçirdi İkinci uşaqlarına görə. Var. Var idi, yəni onu mən dəqiq deyə bilmərəm, yalan sözlərini deyə bilmərəm. Onun bacıları mənə axırıncı dəfə demişdilər ki, onun Rostovda qadından oğul var. Və mən düşündüm ki, bir gün mən evdə olmaram, pis bir vəziyyət olar deyə mən özüm universitetə daxil oldum, amma oxumaq istəmədim ki, çıxım gəlim Azərbaycana. Mən bilirdim ki, atam Azərbaycana gəlməyəcək. Anamı götürüb oradan çıxdım. Amma yəni, atam dedi ki, oxumalısan, mən də qiyabi oxudum. Bakıya gələndən sonra nələr dəyişdi həyatınızda? Ən azı evdən rahat çıxırdım, gedirdim, işləyirdim. Bilirdim ki, atam evdə yoxdur, anam rahatdır. Axırıncı dəfə nə vaxt atanızı görmüşsünüz? Uca boşanmışdılar, uca ev satılmışdı, bölünmüşdü. Mənə də belə pis çıxmasın, 5 minə atıb getmişdi. Mənim doğma atam çıxdı, getdi. Ondan sonra məndən xəbər bilmədi. Mən ev aldım mı o pula, çöldə qaldım mı? 5 il bu insandan xəbər gəlmədi. Mən zəng vurmuşdum, məni atmışdı bloka. Yəqin ki, fikirləşdi ki, mən indi bundan pul istəyərəm ki, ev alım ya və yaxud da nə bilmirəm. 5 ildən sonra xəstə oldu və biz qələbə çalanda bu Rusiyada qorxdu, qaçdı, gəldi Azərbaycana. Çünki onun ətrafında çox ermənilər var idi deyə. Həm də xəstə, diyaliz xəstəsi. Haradasa üstündən bir 3 ay keçərdi bəkim, mənə zəng gəldi, götürdüm ki, bu. Ağlaya-ağlaya dedi ki, mənim vəziyyətim pisdir, səni görmək istəyirəm. Dedim, haradasan gəlirəm. Mən getdim onun yanına. Necə il idi? 21-ci ildə. 2021-ci ildə. Getdiniz bacısının evində? Bəli, ağladı. Belə, elə xəstəyəm. Bacısı dedi ki, bu qədər buna malca eləyirik. Dərmanlar da bahalı dərmanlardır. Dedi ki, bəs mən çıxıb gedirəm rayona, atamın yurduna. Atam dedi. Mən heç bir malca almaq istəmirəm. Gedirəm, yaşayam atam yurdunda. Və çıxdı, getdi Ağdama. Mən getdim Ağdamda onu gördüm. Daha doğrusu, yəni zəng vurmuşdu ki, səni görmək istəyirəm. Mən yenə də getdim onun yanına. Sonra pis xəstələndi, onu Bakıya gətizdirdik. Xəstəxanalı tapdım, diyaliz elətdirdim və Semaşka xəstəxanasının qabağında bir həftə səhərdən axşamına kimi dayandım ki, bunu pulsuz diyaliz xəstəsi kimi qəbul etsinlər, pulsuz buna malca yazsınlar. Hər həftədə 3 dəfə diyaliz alırdı deyə. Yaxşı, bunları elədiniz. Ata bilirdi mi ki, siz ailə qurmağa hazırlaşırsınız?
Mən uzu dəqiqləşdirəndə, uzu razılığımı verəndə ailə qurmağa gəldim dedim. Yəni eyni üzükdür, həmin ki göstərdi. Ona göstərdiyim üzükdür. Dedim ki, mən 40 ildir sizə həyatımı vermişdim. İndi artıq mən öz həyatımı qurmaq istəyirəm. Əvvəlki kimi olmayacaqdı. Mən artıq qaynanalı evə gedirəm. Mən öz həyatımı qurmaq çalışıram. Mən hər gün sənin yanına gələ bilməyəcəm. Və sən də hər 5 dəqiqədən bir zəhv vurub mənim həyatıma müdaxilə eləmə. O da dedi, yaxşı, mən səni başa düşürəm. Mən sevinirəm ki, sən gedirsən ərə. Həyatını qur, məndən narahat olma. Yəni, mən ondan sonra da hələ getdim də, gəldim də bunun yanına. Yəni, qohumlarına gilə gedirdi. Mənim həyat yoldaşım hələ nişanlıydı. Gəlib məni götürürdü. Amma o heç bir dəfə də soruşmadı ki, kimə ərə gedirsən. Həqiqətən oğlan evi atanızın öldüyünü bilirdi. Xeyr. Siz niyə yalan dediniz atanıza? Mən ona heç bir yalanı deməmişəm. Atanız mən demişəm. Danışır. Bəli. Öz payını belə satıb 20.000 manat sizə pul verib. Yox. Yalan söhbətdim, bəli. Mən atamı çox istəmişəm. Əlbəttə ki, ataydı o mənim üçün. Yəni, mən... Sən efirə baxdım, ağladın. Yəni, ən azı bu sənin ağladım. Atandı. Bəlkə bağışlayasan, bəlkə bugün ona sarılasan. Yəni, mən... Sən efirə baxdım, ağladın. Yəni, ən azı bu sənin ağladım. Atandı. Bəlkə bağışlayasan, bəlkə bugün ona sarılasan. Bugünə kimi, yəni, mən ona... Çox şans verdim, çox şans verdim ki, bəlkəm düzələr. Bu atanaya necə şans verə bilər, mən onu anlayabilirim. Bəli, çünki olmalıdır ayrı cür. Yəni, həmişə ata-ana övlada şans verməlidir ki, düzələcək, inanır ki, düzələcəkdir. Amma bizim situasiya o qədər qəliz oldu ki, mən şanslar verdim atama ki, bəlkəm indi səhvlərim başa düşdü, gəldi bir dəfə mənə desin ki, qızım, mən səhvlərimi başa düşmüşəm, İndən sonra mən bu səhvləri daha etməyəcəm. Olmadı. Yenə təkrar. O sözü desə, qəbul edəcəksən? Yox, çünki o indi məcbur olub o sözləri deyəcəkdir. Ürəkdən yox. Sevinç, uşaq var? Yoxdur. Bəlkə uşağın yoxdur, ona görə belə qiymət verirsən. Uşağın olsaydı, sənə deyəcəkdim ki, sənin atana yaşatdığının mütləq sənin uşaqların sənə yaşadacaq. İndi bir söz deyəcəm də. Mənim babam 90 neçə yaşa kimi deyim də, 98 il yaşadı tək və bəli, ürəyi tutdu, heç kim xəbəri olmadan ağacın dibində rəhmətə getdi. O mənə heç vaxt pis olmayıbdır. Amma halbuki mənim atam onu 20 ildir danışdırmadı. Yəni siz, dediyiniz, bəli, indi oğlu onu danışdırır. Bəli, mən elə ona gətirirdim. Ona görə deyirəm, özdür. Atanızla, bəli. Bəlkə bu qərar tezdir, görüşün. Mən sizin sözünə haqq verirəm. Bəs mənim qardaşım, onda 3 övladı var. Niyə o? Məndən daha çox. Yaxşı oğul olsaydı, o bugün atasının yanında olardı. O yaxşı oğuldu, qiymətin bilmədi. Sizə təhsil verdi, sizin hər birinizə yardım etdi, atalıq verdi. Daha nə istəyirsiniz? Atalıq verdi. Sizi ki atmadı, uşaq evinə atmadı, sizə ayrılıb aliment verməyən, çarpayının altında gizlənən atalardan olmadı Sevinç. Daha nə inəsin bu kişi? O kişinin həyatımızda bizə nə etdisə yaxşılıq, onun 5 qatını bizim burnumuzdan gətirdi. Bəlkə axırıncı mənim səsimi gətirib efirə verərdi. Mən ona demişdim ki, mən əməliyyat keçirtmişəm 2 dənə, üçüncüsünü gözləyirəm, pulum çatmır əməliyyata. Mən pis vəziyyətdəyəm, sənin yanına gələ bilmirəm. Mənə cavabında nə dedi? Mən bilmirəm, sən orada nə işlə məşğulsan, hər şey at gəl mənim kağızıma. Qol çək, mən girirəm əməliyyata. Bax, bu atadan mən danışıram. Mənim atam bizi, 2 övladı gətirdi, o xəttə çatdı ki, biz atamızdan imtina edirik. Dünən axşam efirə baxanda və o moment başa düşdüm ki, bu insan axırıncı müdaxiləsi idi mənim həyatıma. Bundan sonra mənim atam mənim həyatımda olmayacaq. İmtina edirsiniz? Bəli, mən atamdan imtina edirəm. Qoy, kim məni qınayır, qınasın. Həmişə demişəm, mənim atama Oscar lazımdır. Mənim atamı hamı bir gözəl insan kimi tanıyır. Amma ailənin üçün heç kəs bilmir ki, ailənin içində bu, o ruslar deyən kimi tirandır. Ki, mən atamdan indi bu dəqiqə 42 yaşımda atamdan imtina eləyirəm. Çox ağır bir qərar. Bəli. Sevinç, bəlkə düşünəsən.
Mən düşündüm artıq dünən. Bəlkə qərarını dəyişdim. Dünən proqrama baxdım, gecəni düşündüm, bu gün də gəldim sizin yanınıza. Son atana deyəcəyim budur. Eşidirsən. Papa, mən axırıncı dəfə səndən görüşəndə sənə sözlərimi demişdim. Sən yenə də məni başa düşmədin. Sən yenə də etdiklərini etdin. Və səndən xahiş elədim ki, məni rahat burax. İmkan ver, mən öz həyatımı yaşayayım. Və qayıdıb gələcəm sənin həyatına, səni bağışlayanda. Sən bunu dözmədin. Axırıncı udarı mənə etdin. Bu axırıncı udarın sənin axırıncı olacaqdı. Mən də sənə bugün, bu dəqiqə, indi deyirəm ki, daha mənim sənə verəcəyim heç nəyim yoxdur. Sevinç, bəli. Atan son günləri də ola bilər. Atam... Tutaq ki, o dünyasını dəyişdi, kimsəsiz ki, onu bastırılacaq. Çox gözəl. Ola bilər, bəs övladlar. Yəni, o dəfin mərasiminə də getməyəcəksən. Və bu zərbədən sonra o ölsə də mən onun mərasiminə getməyəcəm. Mən o vəfət olan yerdə olmayacam. Olmayacam. Çox ağır bir qərar. Olmayacam. Ata üçün ölümdən beter.